nümayəndələri icazə verin, dəyərli masanın işinə başlayaq. Əvvəlcə sizdən üzr istəyirik. Elan olunmuş vaxtdan bir qədər gec başlamalı olduq. Mən istəyirdim ki, hörmətli məruzəçimizi bu məsələdə demək o desin, amma orasındadır ki, bugün ölkədə bugün müzakirə edilmiş elə mövzuda olaraq aiddir. Olduqca bərbad, olduqca plansız və bir qədər də saymaz yana bir aparılan işlərin nəticəsi olaraq Bakı nə vəziyyətdədir və yollar nə vəziyyətdədir bilirsiniz. O qazıntı, dağıntı, bərbadlıq, söküntü, yeyinti, bunların hamısı bir-birinə qarşı. Bugün nəticədə də həqiqətən bir çox tədbirə gələn insanlarımız maşın tıxacına düşüblər. Məruzəçi də həmin tıxacdan üzləşmişdir. Ona görə bir daha sizdən üzr istəyirik. O cümlədən belə bir bərbad və söküntü, yeyinti hökumətinin də əvəzinə üstləməyə ehtiyac yoxdur. Amma hər halda bunu da nəzərə almanızı xahiş edirik. Bugün mövzumuz hal-hazırda Azərbaycan ictimaiyyətini maraqlandıran mühüm, aktual mövzulardan biridir. Bu, Sovet hakimiyyəti dövründə vətəndaşların əmanət banklarına qoyulmuş pullarının qaytarılması ilə bağlı son dövrdə verilmiş prezident fərmanıdır. Onun mahiyyəti ilə bağlı, icrası ilə bağlı, siyasi, iqtisadi, sosial məzmunu ilə bağlı burada müzakirələr aparmaqdır. Çünki dünən də mətbuatda, bir çox mətbuatda Maliyyə Nazirliyinin bilirsiniz ki, böyük bir reklam yazısı çıxdı. Bu fərman, bu tədbir Azərbaycan hökumətinin və Azərbaycanın dövlət başçısının öz vətəndaşlarına az qala çox böyük bir tövbəsi və hədiyyəsi kimi təqdim olundu. Halbuki vətəndaşlarının özlərinin pulunun qaytarılmasından söhbət gedir, əmanətin qaytarılmasından söhbət gedir, xəyanət olmuş əmanətin qaytarılmasından söhbət gedir və qaytarılmanı da dırnaq arasılanmaq lazım gəlir. Bu barədə danışılacaqdır. Və vətəndaşlar da çox güclü bir bu narazılığa, məclisliğa səbəb olmuşdur. Eyni zamanda istər müxalifət, istər digər vətəndaş cəmiyyət təşkilatı, müstəqil iqtisadçılar, ekspertlər bu barədə öz fikirlərini səsləndirirlər. İctimai Palatanın da bu barədə mövqeyi məlumdur. Bu 8 aprel mitinginin demək şüarlarının birində, rəsmən bizim göndərdiyimiz müraciətdə qoyduğumuz şüarlarından birində əmanətlər birə-birə qaytarılsın şüarı şəklində, təbii ki, burada simbolik siyasi məzmun da vardır, ifadə olunubdur. Ona görə də demək, hörmətli bizim İctimai Palatanın İqtisadiyyat Komissiyasının sədrindən biz xahiş eləmişik, bizim ölkənin ən görkəmli iqtisadçılarından biri Qubad bəydən xahiş eləmişik. Digər bizim burada İctimai Palatanın komissiyalarına daxil olan demək, iqtisadçılarımız mən görürəm buradadır. Onların da bu barədə ekspert rəylərini, mütəxəssis rəylərini dinləyəcəyik. Bugün məclis üzvlərindən mən 2 nəfərə sözün doğrusu zəng eləmişdim. Hörmətli Əli Məsimova, o çünki vaxtı ilə mən xatırlayıram, bir qanun layihəsindən çıxış eləmişdi, əmanətlərin qaytarılması ilə bağlı və hörmətli İqbal bəyə. İndi Əli bəy hələ ki gəlməyib, amma İqbal bəy gəlib, onu təşəkkür edirik və tədbirimizə başlayırıq. İcazə versəz elə Qubad bəyə, İqbal bəy elə bir yerdən baxın. Hələ oradan ən yaxşısı oradır, söz verək. Bir də mümkünsə telefonları hamı səssizə qoysun. Hörmətli dəyərli müasir iştirakçıları, hər birinizi salamlayıram. Mən çalışacağım ki, bu fərmanla təsdiq olunmuş qaydalar haqqında məlumatlandırmadan çox onun təhlili ilə bağlı sizə öz fikirlərimi çatdırım və ümumiyyətlə bu sahədəki beynəlxalq təcrübə ilə də sizi tanış edin. Bildiyiniz kimi 14 mart tarixli fərmanla qaydalar təsdiq olundu və həmin qaydalarda artıq bəllidir ki, Azərbaycan Respublikasının vətəndaşlarına keçmiş SSR Əmanət Bankının Azərbaycan Respublikası Bankında olan 1 yanvar 1992-ci il tarixdə yerləşdirilmiş əmanətlərin qalığının bir dəfəlik olaraq qaytarılmasından söhbət gedir. Bu barədə onsuz da biz
müxtəlif dövrlərdə təşəbbüslər göstərmişdik. Parlamentdə də bizim hörmətli deputatlarımız tərəfindən çıxışlar olmuşdu, təkliflər səslənilmişdi büdcə müzakirəsində və biz də İqtisadi Tədqiqatlar Mərkəzi olaraq rəsmi olaraq bir konsepsiya hazırlayıb, həmin parlament müzakirələrindən sonra Azərbaycan Respublikasının Maliyyə Nazirliyinə təqdim eləmişdik və təbii ki, bizim konseptual yanaşmamız eyni olsa da son nəticədə hökumətin təqdim elədiyi qaydalardan da göründüyü kimi sual doğuran, kifayət qədər üsullu olan əmanətlərin bərpası və qaytarılması ilə bağlı bir mövqe ortaya qoyuldu. Mən bu mövqeni dəyərləndirərkən diqqətinizi həmin qaydaların mənim fikrimcə çatışmayan, üsullu olan, hətta bəzilərimiz onu ədalətsiz hesab edə bilərik. Buna da bizim haqqımız çatır. Bir neçə məqamlarına cəlb eləmək istəyirəm. Birincisi, bu qaydalarda nəzərdə tutulur ki, əmanətlər yalnız 1 yanvar 1992-ci il tarixə olan əmanət qalığı üzrə qaytarılmalıdır və hesab edirəm ki, bu nəzərə alsaq ki, SSR Əmanət Bankının Azərbaycan Əmanət Bankı şöbəsi bu tarixdən sonraki dövrdə də fəaliyyət göstərib və sürədə bizim vətəndaşlarımız 92-ci il özündə, 93-ci ildə əmanətlərini həmin bankda yerləşdiriblər. Ona görə ilk növbədə qeyd eləməliyəm ki, 1 yanvar 1992-ci il tarix ola bilər ki, Rusiya üçün məqbuldur, amma Azərbaycan üçün o qədər də məqbul tarix deyildi və bu, orada olduğu kimi burada da bunun tətbiq olunması 92-ci ildə və 93-cü ildə qoyulmuş əmanətlərin söhbət yenə də Əmanət Bankında yerləşdirilmiş əmanətlərdən gedir. Qaytarılması imkanlarını məhdudlaşdırmışdır. İkinci bir üsul, bir ədalətsizlik bu Azərbaycan vətəndaşlığı haqqında qanunun tələblərinə baxmayaraq, bugün Azərbaycan vətəndaşı olan və Azərbaycanda şəxsiyyət vəsiqəsi əldə edib, demək olar ki, vətəndaş kimi bütün hüquqlarını yerinə yetirən Ermənistandan gələn soydaşlarımızın hüquqlarının pozulması məsələsidir. Çünki bu qanun, bu qaydalar, daha doğrusu bu fərman və ondan təsdiq olunmuş qaydalar yalnız və yalnız Azərbaycan Respublikasının Əmanət Bankında yerləşdirilmiş vəsaitlərin geri qaytarılmasını nəzərdə tutur. Yəni, bu baxımdan kimlərsə 92-ci ilə qədər SSR-nin digər respublikalarında, o cümlədən Ermənistanda, Rusiyada əmanət yerləşdiriblərsə, onlar bu əmanətləri geri ala bilməyəcəklər. Yəni, bizim hökumət onlara əmanətlərini geri qaytarmaq niyyətində deyil. Baxmayaraq ki, Azərbaycan vətəndaşlığı haqqında qanunda da göstərilir ki, əmanəti almaq üçün Azərbaycan vətəndaşı olmaq və Azərbaycan vətəndaşlığını təsdiq edən şəxsiyyət vəsiqəsini təqdim etmək kifayət edir. Yəqin ki, burada müəyyən çətinliklər var, bilirsiniz ki, bu çətinliklər daha çox sənədləşmə ilə, uçotla, hesabatla bağlıdır. Amma düşünürəm ki, hökumətin marağı olarsa, istəyi olarsa, bunu həll edə bilərdi. Yəni, dövlətlər arası komissiya yarada bilərdi və yaxud da üçüncü tərəfin iştirakı ilə Ermənistan, Rusiya və digər ölkələrdə qoyulmuş Azərbaycan vətəndaşlarının, halbuki Azərbaycan vətəndaşlarının əmanətləri ilə bağlı informasiya sorğusu ilə və yaxud da digər vasitələrlə bir faza yarada bilərdilər və düşünürəm ki, bu işi əgər istəsələr geri qaytara bilərdilər. Və yaxud da bundan bağlı başqa təkliflər də var. Təbii ki, biz onu yekunda səsləndirəcəyik. O istiqamətdə də bunu eləmək mümkün idi. Üçüncü və hesab edirəm ki, bu fərman onsuz da değişmiş bir fərman idi və hətta değişməsinə baxmayaraq üçüncü böyük ədalətsizlik əmanətlərin geri qaytarılmasındakı istifadə olunan müasirləşdirmə əmsalları ilə bağlı. Formul belədir. Tutaq ki, bizim 500 rubl əmanətimiz var və onu biz 92-ci ilin 1 yanvar tarixinə SSR Əmanət Bankının Azərbaycan Əmanət Bankına yerləşdirmişiksə, 1500 rublu 150 manat hesab edirlər. Çünki Azərbaycan manatı dövrəyə çıxanda 10 rublu 1 manat nisbətində dövrəyə bıraxılmışdı.
2005-ci ildə Azərbaycan manatının denominasiyası getdi və həmin o 10 manatı da 5000-ə böldük. Və 1500 rublu əvvəlki tarixinə Azərbaycan manatına çevirəndə 150 manat eləyir, nə bölürlər. Və 5000-ə böləndə isə anlıq 0,3 manat, yəni 3 qəpik. İndi 1500 rubl olacaq, yəni bunların hesablamasında 3 qəpik. Deyək ki, 2000 rubl olacaq 4 qəpik, 3000 rubl olacaq 5 qəpik. Ondan sonra isə həmin qəpikləri vururlar indekslərə. Deyək ki, 1500 rubla qədər hər qəpiyə 75 manatdan söhbət gedir. 3 qəpiyi vururlar 75-ə, bu edir 225 manat. Formul bundan ibarətdir. Amma ən yüksək qəpiyə uyğun gələn məbləğ 1500-2000-ə qədər olan məbləğlərdir. Ondan sonra isə getdikcə qəpiklərin deməli vurulduğu həmin o baza məbləğinin səviyyəsi aşağı düşür. Və ona görə də son nəticədə çox böyük ədalətsizlik yaranır. Yəni bu ədalətsizlik ondan ibarətdir ki, qaytarılmış məbləğ o zaman qoyulmuş məbləğlə müqayisədə həddindən çox kiçik görsənir. Düzdür, ayrı-ayrı ölkələrin təcrübəsinə diqqət yetirəndə ölkələrin böyük əksəriyyətində əmanətlər onsuz da elə böyük məbləğlərdən qaytarılmayıbdır. Yəni, bəzilərində Azərbaycanla müqayisədə daha çox məbləğ ödənilib, məsələn, Baltikada. Digərlərində isə Azərbaycanla müqayisədə 1 rubla düşən məbləğ dollar ekvivalentində və yaxud da manat ekvivalentində Azərbaycandan azdır. Amma məsələ bundan ibarətdir ki, onlar bunu eləyiblər 90-cı illərin ortalarında, axırlarında, ən gec eləyənlər də bunu 2000-ci ilin əvvəllərində eləyiblər. Əslində, 90-cı illərin axırında və yaxud da 2000-ci ilin əvvəlində bizə 300 manat, yəni söhbət müasir 300 manatdan gedib, o zamanın denominasiyası nəzərə almanın verilsəydi 2000 rubla, biz düşünərdik ki, bu nisbətən ədalətlidir. Amma son 3 ildə elə 3-4 ildə inflyasiyanı toplasaq, ən azı deməyə əsas verir ki, qiymətlər son 3-4 ildə 2 dəfə, 3 dəfə bahalaşır. Digər bir tərəfdən, yəni biz indi aldığımız manatın alıcılıq qabiliyyəti ilə 90-cı illərin sonunda aldığımız eyni məbləğin alıcılıq qabiliyyəti arasında böyük fərq var. Və eyni zamanda o zaman qoyulmuş manatın alıcılıq qabiliyyəti ilə rublun alıcılıq qabiliyyəti ilə indiki dövrdə banklarda yerləşdirilmiş rublun alıcılıq qabiliyyəti arasındakı fərq də yəqin ki, çox sadə misallarla sizin diqqətinizə təqdim oluna bilər. Bilirsiniz, Sovet dövründə deyək ki, mənim xatırladığım və eyni zamanda mətbuatdan götürdüyüm bəzi rəqəmləri sizin diqqətinizə çatdırmaq istəyirəm. Məsələn, 100 rubl yadınızdadır. Yəni ki, kimlər ki o dövrü yaşayıb. Bu dövrdə 100 rubl yaxşı bir pul idi. Yəni, bu 100 rubla nə almaq olardı? 100 rubla Rusların yazdıqlarıdır. Ona görə daha çox deyək ki, bu hesablamalarda ola bilər ki, müəyyən sizə yad olan məhsullar da olsun. 250 yarım litrlik bankada bu vaxtı deməli ikra almaq olardı. Yəni söhbət təbii ki, balıq ikrasından getmir. 200 paçka Bolqar siqaret almaq olardı. O dövrün ən məşhur siqaretlərindən biri idi. 100 plitə şokolad almaq olardı. 45 kilogram doktor kalbasası almaq olardı. 27 butulka şampaniska almaq olardı. Yəni, bu 100 rubla. Və yəqin ki, bu da vacibdir ki, daha çox indi Rusiya misalında bu daha uyğun bir misaldır. 27 butulkada araq almaq olardı. Çünki o vaxtı birinin qiyməti 3 rubl 62 qəpik. Eyni zamanda biraz geniş götürəndə xatırlayırsınızsa o dövrün ən məşhur mebel dəstlərindən biri Krasnodar dəsti idi. Və təxminən 800 manata, maksimum 1000 rubla biz bir dəst cehizlik Krasnodar mebel alırdıq. Orada hər şey var idi. İndi
2000 rubla cəmsi 300 manat pul verirlər və yaxud da 1500 rubla 225 manat pul verirlər. 225 manata nəinki bir dəst bu vaxtı, yəni 1500-ə 2000-ə 2 dəst mebel almaq olardı, amma indi 225 manata bir kresto da verirlər. Yəni kifayət qədər əmlak tutumunu da götürəndə müqayisələr göstərir ki, bu istiqamətdə tətbiq olunan əmsallar və bugün qaytarılan vəsait təbii ki, onun əmlak tutumu ilə, alıcılıq qabiliyyəti ilə və eyni zamanda dollarla münasibətdə ekvivalenti ilə müqayisədə çox aşağıdır. Və mən qeyd eləmək istəyirəm ki, hələ 90-cı illərin əvvəlində ümumiyyətlə ilk dəfə olaraq Qarbaçovun fərmanı ilə dollar konvertə oluna bilən, daha doğrusu rubl konvertə oluna bilən valyuta hesab olundu və o zaman artıq rublun başqa ölkələrin, o cümlədən də dolların məzənnəsinə nisbətdə kursunu biz öyrənə bilirdik və 1990-cı ilin 1 noyabr tarixinə deməli 1,8 rubl 1 dollar hesab olundu. Yəni bu o deməkdir ki, 1800 rubulluq əmanət o zamana qədər qoyulan 1000 dollar edir. Və 1800 rubulluq əmanət əgər 1000 dollar eləyirsə, 1000 dollar da bugün 800 manatdırsa, bugün biz 1800 rubulluq əmanətə cəmisi 250 manat pul veririk. Yəni bu müqayisələrlə təbii ki, biz müəyyənləşdirə bilərik ki, həqiqətən də tətbiq olunan əmsallar bizim gözləntilərimizlə müqayisədə o qədər də böyük vəsaitlərin əldə edilməsinə imkan verir. Başqa bir ədalətsizlik ondan ibarətdir ki, bir adamın və ya bir ailənin bir neçə əmanət kitabçasını bir yerdə toplayıb qaytarmaq niyyətindədir hökumət. Bildiyiniz qədər 2000 rubla qədər olan, 3000 rubla qədər olan, 5000 rubla qədər olan, yəni bu məbləğlər artdıqca tətbiq olunan müasirləşdirmə əmsalları aşağı düşür. Və bu halda da təbii ki, biri var ki, mənim 5 dənə əmanət kitabçam var, hərəsində 2000 var və onu ayrı-ayrılıqda hər 2000 rubla 300 manat alır. Hər 2000 rubla 300 manat alanda bu teorikdə götürəndə 1500 manat eləyəcək, çünki 5 yerə bölürlər. Amma son nəticədə biz bunu 10.000 rubl kimi qoyanda 10.000 rubl kimi qoyanda bizim aldığımız məbləğ ən yaxşı halda deməli 1000 manat edir. Hökumət bu əmanətləri bir dəfəlik qaytarmaq adı ilə, yəni ona görə adını bir dəfəlik qoyubdur ki, bir yerdə qaytaracaq. Bir yerdə qaytarmaq adı ilə o əmanətləri də toplayıb aşağı indekslərlə qaytarmaq niyyətindədir. Və bizim apardığımız o statistik təhlillər göstərir ki, 1992-ci il 1 yanvar tarixinə qədər olan əmanətlərin 70% 2000 rubla qədər olan əmanətlərdir. 20% 2000 rubuldan 10.000 rubl arasındadır, 10% isə 10.000 rubuldan çox olan əmanətlərdir. Belə olanda da deməli, əmanətlərin böyük əksəriyyəti 2000 rubla qədər olan əmanətlərdir və bu da o zamanın xarakterindən irəli gəlibdir. Çünki o zaman öz zəhməti ilə, öz əməyi ilə qazanılan pulu təbii ki, qorxurdular ki, bir yerdə əmanət bankına yerləşdirsinlər, bölüb yerləşdirirdilər və əslində bu əmanətlərin 2000 rubla qədər çox olmasının əsas səbəblərindən biri o idi. Və bu baxımdan hesab edirəm ki, əmanətlərin toplanılaraq qaytarılması da burada hökumətin işlətdiyi, belə deyək ki, bir çox bilmişlikdir və eyni zamanda onların maliyyə maraqlarına xidmət edir ki, çox əmanətə az məbləğ düşdüyünə görə son nəticədə bu istiqamətdə xərclənən vəsaitlər az olsun. Bizim bu istiqamətdəki deməli, araşdırmalarımızdan indi birini də mənim yadıma İsa bəy saldı, çox vacib məsələlərdən biridir. O zaman bizim Azərbaycan vətəndaşları yalnız SSR Əmanət Bankında deyil, eyni zamanda SSR Xarici Ticarət Bankında, Bineştop Bank deyirlər, orada da müəyyən vauçerlər, əmanətlər saxlayırlar. Və çox təəssüflər olsun ki, bu yalnız əmanət banki ilə bağlıdır və digər banklarda saxlanılan əmanətlərin geri qaytarılması bu qaydalarla nəzərdə tutulur. Çox böyük ədalətsizliklərdən biri biznes nöqteyi nəzərindən. Düşünürəm ki, biz buna da diqqət yetirməliyik.
Qaydalarda nəzərdə tutulurdu ki, əmanətlər müvəkkil banklar tərəfindən qaytarılacaq. Bunu cəm şəkildə istifadə edirlər. Sonra məlum oldu ki, müvəkkil bank elə bir dənə kapital bank olacaq. O bankın səhmlərin 98% Paşa Holdingə məxsusdur. Və eyni zamanda qaydalarda nəzərdə tutulur ki, kapital bankın hazırki potensialını nəzərə alaraq və bu işin böyük həcmini əsas götürərək əmanətlərin qaytarılması üçün kapital banka maddi-texniki dəstək göstəriləcək. Yəni, bu deməkdir ki, dövlət kapital bankın potensialını gücləndirmək niyyətindədir və təbii ki, özəl bir bankdır. Baxmayaraq ki, burada bir ədalət var, həqiqətən də kapital bank Azərbaycanda ən çox filial şəbəkəsi olan bankdır. Və bu bankın əhatə dairəsi genişdir. Amma bu o demək deyil ki, bu bank yalnız bu işi görmək ixtiyarına malikdir. Əgər bu bankın filiallar şəbəkəsi çoxdursa, onda regionları kapital banka vermək olardı. Bakıda yüzlərlə bank fəaliyyət göstərir, yəni bank filialları fəaliyyət göstərir. Bizim ümumi banklarımızın sayı 43-dür. Yəni, digər banklar üçün də şərait yaratmaq olardı. Və bildiyimiz kimi bu kapital bankın ayrılıqda götürəndə onsuz da potensial imkan verməyəcək ki, onların elan elədiyi 2.400.000 nəfər əmanətçinin əmanətini il yarım ərzində qaytarsınlar. Bu mümkün olan bir şey deyil. Onda biz yaşayacağıq və görəcəyik ki, kapital bankın filiallarının qarşısında, necə ki, bankomatların qarşısında bəzən böyük növbələr olur, elə növbələr olacaq. Və kapital bankın yalnız maddi-texniki deyil, insan resursları da buna imkan veriləcək. Təbii ki, son nəticədə hökumət siyasi baxımdan və kapital marağını ötdüyü nəzərindən elə bir gülləyə ilə iki quş vuracaq. Bir tərəfdən kapital bankın maddi-texniki bazasını möhkəmləndirəcək. Bu təbii ki, digər banklar üçün şərait yaratmamaqla həm də azad rəqabət qaydalarını bozacaq. Və düşünürəm ki, digər banklar üçün bu istiqamətdə yəqin ki, müəyyən etirazlar olmalıdır ki, ən azı ki, belə yanaşmaq mümkün deyil. Çünki indiyə qədərki fəaliyyətlərində müvəkkil bankların sayı ən azı 10 dənə, 15 dənə olubdur. Heç zaman birini müəyyənləşdirməyiblər. Kapital bankdan söhbət gedəndə deyirlər ki, kapital bank əmanət bankının varisi deyil. Amma bu məsələdə kapital bank önə çıxır və kapital banka böyük vəsaitlərin ayrılması nəzərdə tutulur ki, o bu işin öhdəsindən gələ bilsin. Amma mən istənilən halda hesab edirəm ki, ayrı-ayrılıqda bu bank bu işin öhdəsindən gələ bilməyəcək. Ola bilər ki, rayonlarda filialları var, kəndlərdə də filiallar açılacaq, amma bu qısa müddətdə baş verəsi bir proses deyil. Bu kifayət qədər vaxt tələb edən prosesdir. Nəyə görə bunu biz belə bir qısa müddətdə başlamaq və 94-cü ilin, 2004-cü ilin üzr istəyirəm, sonuna kimi yekunlaşdırmaq niyyətindədir hökumət. Yəqin ki, bunun da cavabı aydındır. Burada kifayət qədər böyük siyasi məqsədlər göstərilir. Teorikdə götürəndə bir tərəfdən həmişə müxalifətin və müstəqil ekspertlərin, əmanətlərin digər ölkələrlə müqayisədə Azərbaycan niyə qaytarmır argumentini onların əlindən almaq niyyətindədir ki, sabahları bunu parlamentdə və yaxud da parlamentdən kənarda istifadə etməsinlər hökumətə qarşı. Digər bir tərəfdən də müəyyən təbliğat, müəyyən adamların eyni zamanda hətta minnətdarlığı, təşəkkürləri teorikdə götürəndə bu istiqamətdə siyasi xalq qazanmaq niyyətinin daha deyək ki, aydın oldu. Daha vacib, daha önə çıxdığını aydın göstərir. Hətta bəziləri öz pullarıdır, bunu çox əziyyətlə qazanıb yerləşdiriblər banklarda. Buna görə də prezidentə təşəkkür edirlər ki, prezident sağ olsun bizə vəsaitimizi qaytarır. Əslində, indiki halda Azərbaycanın imkanlarının genişləndirdiyi bir dövrdə hesab edirəm ki, bu vəsaitin belə məbləğlərlə qaytarılması təbii ki, həm iqtisadi, həm də sosial baxımdan ədalətsizlikdir. Çünki ölkənin bildiyiniz kimi yalnız neft fondunun varita ehtiyatları 32 milyard dollardan çoxdur və bu vəsaitləri o qədər də səmərəli, o qədər də gəlirli idarə eləmək bacarığında deyil Azərbaycan hökuməti. Rəsmi məlumatlar göstərir ki, 22 milyardlıq vəsaiti idarə edəndə cəmisi 270 milyon dollar gəlir əldə eləmişlər. Ötən ilin
daha çox vəsaitini isə TÜİK-ə götürəndə 9 ayın yekunlarına görə 297 milyon dollarlıq deməli, gəlirlə idarə etməyə vermişlər. Yəni, bütün bunlar onu göstərir ki, sadəcə olaraq indiki halda bu vəsaitlərin geri qaytarılması daha çox bir siyasi kampaniya xarakteri daşıyacaq. Və təbii ki, indi bəzi adamlar üçün mən onu da hesab edirəm ki, qeyd eləmək lazımdır ki, ola bilər ki, 300 manat, 500 manat və hətta bizim elə özümüzün aramızda belələri çox əhəmiyyətli bir məbləğdir və onları həm də sevindirmək niyyəti var burada və bu niyyətdə də yenə də bir siyasi məqsəd var. Amma TÜİK-də götürəndə mən hesab edirəm ki, bu imkanlarla əmanətlərin qaytarılmasına ayrılmış məbləğ düzgün deyil. Məbləğə gəlincə, bizim hesablamalarımız bu çox sadə formullar əsasında aparılan bir hesablamalardır. Bunun üçün nə böyük riyaziyyatçı, nə də iqtisadçı olmağa ehtiyac yoxdur. Göstərir ki, bu əmanətləri qaytarmaq üçün mən bunu həmin fərman verilən kimi də səsləndirdim ki, təxminən 450-500 milyon manat vəsait tələb olunur. İndi açıqlama verilibdir ki, 1 milyard vəsait ayrılacaq bu məqsədinə və eyni zamanda əvvəlki statistika göstərilirdir ki, 1.986.000 əmanətçi var, əmanətlərin ümumi məbləği 4.8 milyard rubuldur. İndi təzə statistika göstərir ki, əmanətçilərin sayı 1.986.000 deyil, 1.986.000 deyil, 2.400.000 nəfərə çatırdır. Yəni, bu halda təbii ki, əmanətçilərin sayının artması da şübhə doğurur ki, necə olur ki, əvvəlki SSR dövrünün statistikası bu günləri Azərbaycanın müasir statistika sistemi tərəfindən saxtalaşdırıldı və təxminən belə görüləndə 500 min nəfər əmanətçinin sayı artdı. Və ona görə də hesab edirəm ki, büdcə vəsaitidir, büdcə vəsaiti də bizim neftdən formalaşır, bizim ödədiyimiz vergilərdən yaranır və bu istiqamətdə bir ictimai nəzarətə də ehtiyac var ki, son nəticədə əmanətlərin qaytarılması prosesi də hakimiyyət üçün yeni bir korrupsiya mənbəyi olması. Və bu, indiki açıqlamalardan, indiki rəqəmlərdən bu görsənir. Onunla bağlı yəqin ki, indi bizim hörmətli siyasətçilərimiz də öz fikirlərini bildirərlər, ehtiyac qaranlarsa hər hansı bir qurum, bir komissiyanın formalaşdırması nəsdə uyğun olardır. Elan ediblər ki, bundan bağlı bütün sualları Kapital Bankın saytına girməklə əldə eləmək olar. Maliyyə Nazirliyində qaynar xətt açılıbdır. Maliyyə Nazirliyində müəyyən məlumatlar yerləşdirilibdir. Həqiqətən də qaynar xətt var və sualları cavablandırırlar. Amma TÜİK-də götürəndə Kapital Bankın mən saytına baxdım, heç orada bu barədə ümumiyyətlə məlumat yoxdur. Yalnız özlərinin depozitləri ilə və əmanət kalkulatoru ilə bağlı məlumatlar yerləşdirilibdir. Buna görə də burada vacib məsələlərdən biri də informasiya çıxış məsələləridir və bu istiqamətdə də problemlər var və hakimiyyət hesab edirəm ki, bu istiqamətə də diqqət yetirməlidir ki, vətəndaşlar öz suallarını, öz sorğularını vaxtında cavab ala bilsinlər. Çünki bu kütləvi bir prosesdir. Bu prosesdə yəqin ki, müəyyən suallar çox olacaq. Digər istiqamətlərdə də vəsaitin əldə edilməsi həm də müəyyən xərclər tələb edəcək. Bunu da nəzərə almaq lazımdır. Çünki bəzən bayaq qeyd elədiyim kimi Kapital Bankın filialları rayon mərkəzlərində olacaq, məcbur olasan ki, kənddən rayona gələsən, nəqliyyat xərcləri tələb edəcək. Və orada növbəyə dayanasan, təbii ki, yaşayış və yemək xərcləri tələb edəcək. Ondan sonra məlum olacaq ki, sənin sənədlərində müəyyən üsullar var, notarisə getməlisən, onu orada təsdiq eləməlisən, notarisə rüsum ödəməlisən, notarisə müəyyən əlavə qeyri-rəsmi ödəniş eləməlisən, növbəyə durmalısan. Yəni, bu kimi hallar heç biri burada nəzər alınmayıbdır və bəri başdan deyim ki, bu kütləvi prosesin arxasında belə çətinliklər də var. Bizim vətəndaşlarımız bu barədə də əvvəlcədən məlumatlı olsunlar. Çünki istənilən halda nə bizim notarius sistemimiz, nə bizim bank sistemimiz belə kütləvi prosesə hazır deyil. Buna görə də ayrı-ayrı ölkələr bu işi mərhələli şəkildə həyata keçirmişdir və biz də elə təklif eləmişdik ki, biz onsuz da bunu gecikdirmişik. Bundan sonra 2 il, 3 il və yaxud da maksimum 5 il buna vaxt ayrılması və mərhələ üzrə vəsaitlərin daha çox
iri məbləğlərlə daha belə deyək ki, rahat şəkildə qaytarılması məhsul uyğun olardı. Hətta rəsmi açıqlamalar da onu deyirdi ki, 2015-ci ildən tez əmanətlərin qaytarılması məsələsinə baxılmayacaq. Amma birdən-birə əmanətlərin qaytarılması üçün əsas il 2013-cü il seçildi. Təbii ki, bu sualın da cavabı aydındır. Bu baxımdan hesab edirəm ki, bu bir dəfəlik ödəmələrin verilməsi daha çox siyasi məsələdir və burada düzdür müəyyən kiçik olsa məbləğlərdə maliyyə maraqları var. Və burada yenə də korrupsiya görsənir, yenə də burada müəyyən deyək ki, mənada hakimiyyətin özünün istəklərinə, maraqlarına uyğun olan kampaniyalar artıq başlayıbdır. Bu baxımdan biz də bu istiqamətdə çalışıb birgə fəaliyyət göstərməklə prosesə təsir eləmək üçün hərəkət eləməliyik. Yəqin ki, bugün müzakirələrdən də müəyyən təkliflər səslənəcək ki, əgər hansı bir qərar olarsa, hansı bir tövsiyə olarsa, mən bu prosesin davamı olaraq onu hazırlamağa, yerinə yetirməyə hazıram. Və bununla istəyirdim ki, fikrimi yekunlaşdırım. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun. Çox təşəkkür edirəm Qubad bəy. Biz də sizə ətraflı, hər tərəfli və mütəxəssis məlumatına görə. Burada yaxın çıxışlar da olacaq, amma məruzəçiyə təcili suallar varsa çıxışla bağlı, çünki sonradan da bəzi məsələlər aydınlıq gətirilə bilər. Varsa, yəni bunu da eləyə bilərik, yəni məsələyə. Yoxdursa, var mı? Buyurun. Burada çox istəyirəm, bu həm düşmən dövlətdir, həm də ki, nə dənizdən nefti var belə, nə dənizə çıxmadan nefti var. Ermənistan bunu nə qədər qaytarıb və necə qaytarıb? Onu bilmək istəyirəm. Ermənistanın təbii ki, imkanları çox zəifdir və bugün Ermənistanla bizi müqayisə eləməyə dəymir əslində. Sizə deyim, yəni Ermənistanda mərhələ ilə başlayıblar bunu qaytarmağa. Əvvəl deməli, Ermənistan sosial qruplara bölübdür və sosial qruplar üzrə başlayıbdır. 2015-ci ilə kimi nəzərdə tutulubdur ki, əmanətləri qaytarsın. Və ilk növbədə pensiyaçıların və digər belə ehtiyacı olanların əmanətlərin qaytarılması nəzərdə tutulubdur.